kanala abone olmağı və bildirişlər açmağı unutma. Ola, deyir bu gün gələsən sürməyə. Aha, deyir sənin bugünkü vəzifən türmədə tutduğun adamları kamplara aparmaq və kontrabandanı polis mərkəzinə aparmaq. Aha, yolda Vlado mağazinə girişə bilərsən. Aha, deyir gəl türmədə olanları götür apar. Serjant dayı, mən gəlmişəm bunları aparmağa. Ha. Uy blö. Təzə texnologiyadır bu. Davay, get. Tozu qaldı bir dənə, ona bax. Aha, maşına yola saldım bunları mən. Ha, gözlə, kontrabandanı necə yola salın maşına? Aha. Kontrabandanı deyil, necəsə ötür. Hara ötürüm, necə ötürüm? Dayan, bu hardadır işarə? Ha, o başda. Uuu, o başladı, o başda. Yəni, mən bütün bunları hamısını aparıram. Mənə oradan bir pay verəcəklər. Yəni, mənə oradan bir puldan falan nəsə verəcəklər. Yoxsa mən mırta işlədirlər mənə. Əlavə işdir bu. Mənə pul vermirlərsə, mən gələn dəfə kontrabandanı aparmayacam. Yox, mən özümə saxlayacam gələn dəfə. Tak, bu nədir? Counterfeit money. Gəlin, bu pulu saxlayaq özümüzdə. Görəsən, nə olar? Ha. Aha, birinci... Birinci dayanacaq şeydir. Mühərriyi qoş da. Mühərriyi necə qoşulur? Bu, mən buradayam. Bu, polis bazasıdır. Mən birinci bura getməliyəm. Sonra bura getməliyəm. Dən, xəritəyə baxabdın, hə? Yox, səhv getdim, səhv getdim, səhv getdim. Oy, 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 oy! Haranı qırdım? Vso, axşama cərmə yazacaqlar mənə. Sağ olsunlar. Dək, xəritəni götür. Bir də burada yol hərəkət qaydalarına... Ay bilə, Jaqub Tobrelatus rəhmətə getdi. Ay, aqsaqqal, ay, aqsaqqal. Hayda, 500 pulum Hala inəyin yəziz qaldı, amıq inəyinə kim yemək verəcək? Ha, mən nə bilim buradakılar belə asan ölür. Oy, bilə. Ay, deyir üzr istəyirəm, gedə bilmirəm. Amıq, mən də 500 dollarım gedim, mənim də içim oturubdur, mən də gedəmirəm. Tak. Uf. Mən aradan bilim ki, bir dənə güngül maaşın qırağı deyəndə adam öləcək. Başdan əgər rasıq odam, yə, adam öldür, nə bilim. Adam öldür, nəm səhv bıraq. Məndən ancaq bu ölkəyə ziyan gəlir də, yəni, başqa heç nə. Aha. Aha. Tak, Balta bunun üçün lazım imiş. Mən niyə təcrüblənmədim bu ağaca heç də, yəni, heç vecim olmadı. Siz mənə hamınız sağ ol deməli, sizə mənim şotuma keçə bilərsiniz. Qapını bağla, su getdi. Aynanı da qırmışıq, hələ aynanın, hələ aynanın pulu çıxacaqlar bizdən. Aynanın pulunu. Tak, buradan düz gedirəm mən. Hə, düz gedirəm. Yolun qırağından da, ən qırağı yolundan gedib çatırıq prosta. Yo, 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 mən bir dəfə o poxu yemişəm, riski döndərib. İkinci dəfə eləməyəcəm. Bu nə nədir belə dağılmış? Aha, uzaqdan görürəm çatacağımız yeri. Sən canı, adam başı mənə pul ödəyə, yoxsa borc oturacaq da içimə. Aha, qapıya yaxınlaş və əmr ver ki, bütün adamlar geçsin ora. Burası sual, adamlar hanı? Nədir bu? Aha, oh, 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 pul verdi mənə. Adam başa pul verdi. Aha, Vladonun deyir ki, mağazinə gir. Vladonun mağazinə gir ki, alətlər alasan. Aa, deməli bunlar mənə alətləri 2 dəfə pulsuz verirlər, sonra pulla verirlər, ha? Yaxşı. Elədiyiniz uğraşdıqdır, amma yaxşı.
Normalli maaş vermirsiniz. Adam öldürən kimi 500 cərimə eləyirsiniz. Hələ silah sursatı da özüm almalıyam, ha? Yaxşı. Siqnal burada hardadır? Mən necə siqnalayım bu xiyar tez sürsün? Abqon eləyib, yox. Ay! Of. Heç nə. Maşın aynasını qırdım. Gedən kimi otuzduracaqlar içimə. Təmir, aynaları qırmısan. Gedək görək Vladonun mağazasına. Bu Vlado hanı? O, meşəliklə gedirmişik. Biz indi fikir verdim. Vlado. Salam Vlado. Mənə alətlər lazımdır. Mənə bir sən ala. Oh, skalpel. Ömrü 40-dır. Bunun ömrü nə qədəmdir? 80, 80-də yəni. Aha, deyir sonuncu dayanacağın polis məntəqəsidir. Məntəqəsi. Gedə yaxşı polis məntəqəsini gedir. Və yüzüyüm düzmü gedirik? Belə getsək hara gedib çıxırıq? Aha, yox. Belə getsək bizə sərf eləmir belə getmək. Yolumuz... Aha. İndi harasını qırdı maşının. Demək ki, arxadaca maşın dayanıb diriyib. Görmüsən döndər. On mən eləmədim, özün elədin. Mən eləmədim, bax özün elədin. Onsı da qırmışam aynanı dayı. Hara qırasam buradan o tərəfə. Sözümü geri alam, ondan o tərəfə də qırlarmış. Növbət, vəbşə mən təmir eləmirəm ayna falan. Pəncərə zad. Artıq pulum yoxdur ona. Həm də ki, hava yaxşıdır da zordur. Hava dəysin qoy. Niyə də yox? Görmüsünüz, gönə qəşəkdir hava. Günəşdir, yaşıllıq, yaz havasıdır. Belə havada başa düşsən, cəmaat D vitamini qəbul eləməlidir. Təmiz hava almalıdır. Nə ayna, nə pəncərə, nə inirəm. Açıqdır, qırıqdır da. Gedib də, rasxod da əladı. Aha. Götür. O. Kontrabadan pulunu verirmiş mənə. Yaxşı, da, gözdə. Səbir ol. Burada çoxlu kontrabanda var. Uy, bülə, nə qədən pul qazandım, ala mən. Uy, bülə, bu pulla mən istədiyim qədər adam öldürə bilərəm. İstədiyim kimi pəncəri qıra bilərəm. Başa düşürsünüz. Bunu deyib əsas odur ki, yolda çox da şey eləməyim. Ay kişi, 2700 pulum var. Mən bu oyunda bu qədər pulum olmam. Mən bu pula durub səni də baltalaya bilərəm. Bilirsən onu. Özümə pazvolit eləyə bilərəm. Başa düşürsən. Nəysə. Burası sağ ol. Gözdə. Buradan o tərəfə gedirəm. Yox. Geri döndərməliyəm. Aha, kimi qırdım orada? Oy bilə, nə qardım ala mən? Məndən sürücü çıxmayıb, çıxası da deyil. Gedək görək, təmir pulu nə qədər oturacaq içimizə. 300 nəqdi şeyə görə gedəcək bu ev, ışıq pulu, qaz pulu, kommunal. Kiraya pulu. Aha, arxa fonda deyir ki, yəni, fəsə da, sən bildin də, sənin işin təkcə oturub stansiyada gələn gedən yoxlamaq deyil. Arada, yəni, məşğul olasın işinlə. Yat. Aha, 300. Ay, bilə, 500. 2100, xeyirdəyəm, deyir. Yaxşı. Bazar günü, hamı dincəlir, mən işləyirəm, mən bir şəkə kimi. Hiss eləyirəm, çox möhtəşəm gün olacaq. Aha, kimdir, giriş, nəsə qadağan var imiş. Aha, yemək bugün bıraxmaq olmaz. Bugün mənim yanımdan bir dənə bir qutu, bir dənə çöp belə başa düşürsən, biskolatanın onunla biri belə keçməyəcək. Biskolata nədir? Bir dənə buğda dənəcəyi keçməyəcək yanımdan. Gözləyin siz. Bir dənə buğda dənəcəyini bulet mən qoymayacam keçsin. Tak, bir dənə şişəsi qırıq. Bir dənə şişəsi qırıqdır sırası. Xərtən qoy yerinə. Bağla xərtən.
Aha, deyə də sənəd olmalıdır xüsusi mal daşımaq üçün. Aş görüm. Ver görüm sənədini. Nə var sənədində? Aha, sement, xaladelnik, sabun, tuvalet, erməni sən? Qaz, nə bilim nə, radioaktiv mallar. Leş Kozlov, Azaristanın belə idi ki sənədi. Məgər belə idi Azaristanın sənədi. Yaxşı, deyək gələk. Yaxşı, qoymayan yoxlayaq da hər ehtimala qarşı. Azaristanın peçatı yerindədir. 81-in mayı, indi apreldir, okeydir, yaxşı. PVU 62 nolu tutu, ha düzdür da. Aha, kargo dəftəri, nə? Kargo dəftərini götürməliyəm. Təzə dəftərim var ki? Aha, kargo. Aha, qeyd eləmək üçün. Təkərlərin yerindədir, aha, 1-2 dənə təkərim boşdur. 3 dənə təkərim boşdur. Sən yolda nağarmısan, amıq? Sən niyə 3 dənə təkərim boşdur? Sən yolda kirpi əzmisən, başa düşmürəm. 3 dənə təkər boşdur. Sement. Aç görüm bunu, aç. Sement. Aha, beləymiş. Basılı saxlayıram, prosto. Başqa heç bir şey eləmirəm. Aha, başa düşdüm, sabun gördüm, unitaz gördüm. Unitazı ermənilərə göstərmə, qətiyyən. Aha, bir dənə tualet, bir dənə sabun, bir dənə radioaktiv material, 17 sement, 2 xaladelnik, 3 dənə də nəsə qaz nə bilim, 2 dənə xaladelnik, 17 sement. Get amma maşını təmir elə də mütləq. Hədi, başa düşmürəm, donsu da, çıx get də, danışma da, çıx get, onsu da başa düşmürəm. Aha, 240. Əla, mükəmməl axtarış. Mükəmməl inspeksiya. Of. Hə, yenə kubik maşın gəldi. Hə, buna baxışdı. Adam bir salam verər. Birincisi salam deyər. Buna panyatqasızlıqdır. Aha, sement, buz. Buz nə dala? Duz. 5 dənə duz, 2 dənə alma. Tabi, yemək bıraxmaq olmaz. Bugün mən bıraxmayacağım yemək. Tak, maşın, qrazduq. Qrazduq bizdə yəqin ki o kubik oxşar maşındır. Hə, maşın düzdür. İsad Polat Alimdar. 82 ay yox gözdə. Tak, şüşələrin yerində, lampışqaların da yerində, təkərlərin də yerindədir. Oo, əlasan ki sən. Sən ilk dəfədir ki sən belə sənin maşınında hər şey zordur. Bu nədir? Aç görüm onun içində nə var. Boş qutu. Adam yekə kişi də olar, bunu boş saxlayar heç. Aha, az görüm. Buraxo, nəyə buraxın? Tak, kargo, butana. Mallar, duz, bu kisədir, duz. Aha. Bunlar hamısını ulduzlamışam, hə. Yaxş. Aa, yemək çoxdur deyə. Biz başa düşürsünüz, aşırı çoxdur da yemək, başa düşürsünüz. O qədəm yemək istehsal ediblər ki, artıq yaranıb, başa düşürsünüz, artıqlıq yaranıb. Bu nədir? Kargonu geri qaytar. Sadəcə olaraq, bax, bu var. Aha, deyir, keçməyəcək bu. Keçməməlidir. Sən bıraxmırıq, amıq. Bıraxmırıq. Davay, yaxşı yol. Nə danışsan, o sipka zadı nədir, onu sə başa düşmürəm nə deyirsən. Get, qırıl. Bıçağı gözünə soxmamış, sən yaxşı hələ qutardın, hələ yaxşı vaxtıma getdin. Burası mən sənətdə vurmadım. Ay, blə, sənətdə yaddan çıxdı, qeyd eləmədim. Bax, hanı bu? Kargo. Bax, bunu mən aktiv eləmədim. Bax, bunu aktiv eləməliydim. Olmadı da, 100 yana getdim oturduğum yerdə. Day, nə oldu, bugün işlədiyim hamısı yana gedir.